Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusunun Ermənistanın artıcı təxribatlarının və yeni işğal planlarının qarşısını almanın işğal altında olan torpaqlarımızı azad etmək məqsədilə 2020-ci ilin sentyabrın 27-sindən etibarən başladığı zəfər yürüyüşünün inanılmaz uğurlar əldə etmişdir. 44 gün sürən hərbi əməliyyatlar nəticəsində rəşadətli Azərbaycan ordusu tərəfindən Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı şəhərləri, Zəngilan rayonunun Mincivan, Ağbənd, Bartız qəsəbələri, Xocavənd rayonunun Hazırt qəsəbəsini və bir çox kəndləri, Tərtər rayonunun Suqovşan kəndi, Xocalı və Laçın rayonlarının bir neçə kəndləri daxil olmaqla ümumilikdə 300-dən çox yaşayış məntəqəsi, o cümlədən Ağdərə, Muravdağ və Zəngilan istiqamətlərində mühüm strateji yüksəklikdə işğalın azad edilmişdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2020-ci ilin 3 dekabr tarixli sərəncamı ilə xalqımızın qüdrətinin və milli qürurumuzun təntənəsinə çevrilən, dövlətimizin nüfuzu və gələcək inkişafı baxımından müstəsna əhəmiyyət kəsb edən və misilsiz qələbənin əbədiləşdirilməsi məqsədi ilə hər il noyabrın 8-i Azərbaycan Respublikasında zəfər günü kimi təntənəli şəkildə qeyd edilməsi qərarı alınmışdır. Bugün böyük qürur hissilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Cəbrayıl oktyabrın 4-ü 2020-ci ildə. Füzuli oktyabrın 17-si 2020-ci ildə. Zəngilan oktyabrın 20-si 2020-ci ildə. Qubadlı oktyabrın 25-i 2020-ci ildə. Şuşa noyabrın 8-i 2020-ci ildə. Xankəndi noyabrın 10-u 2020-ci ildə. Xocavənd noyabrın 10-u 2020-ci ildə. Xocalı noyabrın 10-u 2020-ci ildə. Ağdam noyabrın 20-si 2020-ci ildə. Kəlbəcər noyabrın 25-i 2020-ci ildə. Laçın dekabrın 1-i 2020-ci ildə işğaldan azad edilmişdir.